İnşaat və dekorasiya sektorunda yerli və milli istehsalı uğurla həyata keçirən Deluxe Kamin Ferforje'nin fəaliyyəti barədə süjeti sizə təqdim edirik. Çox təyinatlı, güvənli, fərqli üslublarda məhsulların istehsal və satışı üzrə ixtisaslaşmış Deluxe Kamin Ferforje'nin satış mərkəzindəyik. Şirkətin memarı Emil bəy fəaliyyət sahələrini əhatə edən məlumatları bizə çatdıracaq. Deluxe Kamin Ferforje olaraq 2004-cü ildən Azərbaycanda fəaliyyət göstərdik. Fəaliyyət istiqamətimizdə müştərilərimizə təhlükəsiz, keyfiyyətli və uzunömürlü məhsullar təklif edirik. Şirkətimiz 18 ildir ki, dəmir və alüminium metallarından istifadə edərək daxili və xarici pilləkən perillası, balkon məhəccərləri, darvaza və qapılar, portativ besetka və naveslər, həmçinin dekorativ bağça məhsulları, oturacaqlar, stol-stul dəstləri, gülqablar və sair istehsal edir. Bizim əsas üstünlüyümüz təhlükəsizlik və keyfiyyəti ön planda tutmağımızdır. Biz hazırda şirkətin məhsullarının istehsal olunduğu ərazidəyik. İxtisaslaşmış dizayner və usta komandamızla müştərinin tələblərini, dünya brendlərinin məhsullarını istifadə edərək onlara təqdim edirik. Alüminium tökmə məhsullarımız istənilən hava şəraitinə dayanıqlıdır. Çürümür, paslanmır.